Ceyhun yaşadığı dəhşətli həyatın səbəbini gizlətmədi. Onu uzun müddət məhkumluğa məhkum eləyən o zillətdən danışdı. Danışdı ki, onun yaşadığı faciəli həyat hekayəsi başqalarına ibrət dərsi olsun. 112 yolu var. Onlara mən deyirəm. Ya qəbirdir, ya şərəfsiz bir namus olmaqdır. Onun üçüncü yolu yoxdur. Ya ölməlidir, narkoman nədən öləcək? Bunu görə mən onlara, o gənclərə üst tutub yalvarıram. Qurban olmuşsa, ölməyin öz gözümüzdə bir müddətdən sonra. Öldürməyin əzizlər bizi. Öldürməyin. Yaşadın əzizlər bizi. Özümüz yaşayın. Gözəl bizim ölkəmiz var. Görkəmli musiqiçi Maestro Niyazinin ailəsində böyüyən Ceyhun da musiqi məktəbində dirijorluq təhsili alıb. Amma o əlinə dirijor çubuğunu yox, narkotik maddələri götürüb və bu bəla onun həyatına dirijorluq eləyib. Taleyinə ancaq qara notlar yazıb. Mən deyindim ki, Heydər Əliyev sarayında baş musiqi redaktor vəzifəsində çalışırdım. Mən narkotik istifadə eləməsəydim, mən onları birinci Həcər xanımla bu qəzə olmayacaqdı. İkincisi, mən ailəm dağılmayacaqdı. Üçüncüsü, mən həbsxanaya düşməyəcəkdim. Dördüncüsü, indi mənim həyatım bambaşqa cür olacaqdı.